Salam əziz izləyicilər, bugün sizə Vüqarı təqdim edəcəm. Vüqar mənə müraciət edəndə hər iki gözündə ifrat yüksək dərəcəli miopiya var idi və Alzheimer lazer əməliyyatı üçün gözü uyğun deyildi. Vüqara akıllı lens əməliyyatı təklif etdim və Vüqar qəbul etdi. Hal-hazırda hər iki gözündə akıllı lens var və görməsi mükəmməldir. Öz təəssüratlarını sizinlə paylaşacaq. Salam, mən Vüqar. Uzun illərdir miopiyadan əziyyət çəkirəm. 16 ilə yaxındır. Gülşən xanımı tanıdıqdan sonra eynəyə atmaq qərarına gəldim. Gülşən xanım mənə akıllı linza təklif elədi və mən də qəbul elədim. Və indi çox yaxşı görürəm, hər kəsə Gülşən xanımı tövsiyə edirəm.